İndi isə müəllif özü müəllif sözü rubrikasında daha bir demək müəllifi sizə təqdim edirik. Daha doğrusu müəllif özü özünü əsəri ilə hər hansı bir əsərindən oxurğu parça ilə təqdim edir. Bu Sahilə İbrahimovadır. Gənc müəllifdir, yazardır. Onun bir neçə kitabı işıq görüb, sonuncu Şeyx romanı haqqında artıq kuluarlarda çox söhbətlər gedir. Tənqidçilərin də, yəni ədəbi tənqidçilərin diqqətini cəlb edib. Mən düşünürəm ki, onu tanımağa dəyər. Buyurun, qarşılayın. Şumayisət poçt açılan kimi bağlamaları təhvil verib çölə çıxdı. Qonşuluqda yaşayan ərəb qadın tələsik addımlarla özünü Şumayisətə çatdırdı. Salamlaşıb paltar mağazasına girdilər. Şumayisət ev geyimi aldı, qonşunun seçdiyi şeylərə onun istəyi ilə rəy verdi. Üzərində dairələr olan donun adamı dolu göstərdiyini söyləyib almamağı tövsiyə elədi. Ağ rəngdə kətan köynək tapıb gətirdi. Qolu qısa olduğundan qadın onu geyinə bilməyəcəyini dedi. Sonra qonşu abırlı geyimin qadın üçün əhəmiyyətindən, Allahın qoyduğu qaydalardan danışdı. Şumayisət əvvəl cəmi bir dəfə görüşdüyü olduqca ünsiyyətçil qadının məsləhət dolu sözlərindən qıcıqlansa da özünü sakitləşdirdi. İnanmıram mənim tanıdığım Allah modaya bu qədər vaxt sərf eləsin. Bu boyda kainatı təsəvvürünüzdə canlandırmağa çalışın. Bu boyda kainatı yaradan Allah, qadın paltarına niyə bu qədər diqqət eləsin ki? Təmkinli səslə dedi. Qadın dəhşətlə Şumayisətə baxdı. Allah qadın və kişini qonşu fikrini davam eləmək istəsə də, Şumayisət söhbətdən yayınıb geyinmə otağına tərəf getdi. Havaya çıxıb dərindən nəfəs aldı. Səmanı ağ, biçimli bulud bürümüşdü. Birdən iri yağış damlaları qəzəblə yerə çırpılmağa başladı. Qız tələsə-tələsə özünü yaxınlıqdakı mağazalardan birinə saldı. Sənan kassalardan birinin yanında durub aldığı şeylərin pulunu ödəyirdi. Şumayisəti görüb çaşdı. Sonra gülümsədi. Yağış küsülü qalmağımıza imkan vermədi. Təbiət özü səni yanıma gətirdi, dedi. Nə gözəl, nə gözəl. Uğurlar diləyirik Sahilə xanıma və çoxlu oxucu arzulayırıq ona.